Şəmkirlilər ümumilli lider Heydər Əliyevin rayona etdiyi 5 səfəri Şəmkirin sosial, iqtisadi və mədəni həyatında inkişafa yönələn addımlarını bu gündə minnətdarlıqla xatırlayır. Dahi şəxsiyyətin anadan olmasının 94-cü il dönümü ilə bağlı həmrəylik nümayiş etdirən rayonun minlərlə sakini Ulu Öndərin ruhuna etiramlarını nümayiş etdiriblər. Əbədi yaşar liderin zəhmətkeş insanlarla görüşləri xoş xatirələrlə yada salınıb. Heydər Əliyevin açılışında iştirak etdiyi müxtəlif təyinatlı obyektlərin bu gün də rayon əhalisinin güzaranının yaxşılaşmasına xidmət etdiyinə diqqət çəkilib.